Gələ biz nəzər salaq. Baxaq görək, həyat həqiqətən çətindir? Yoxsa onu biz süni şəkildə çətinləşdiririk? Çünki əgər həyatın təbiəti çətinlikdirsə, o zaman biz bitdik. Çünki çətinlik həyatın təbiətidirsə, bizim eləyə biləcəyimiz bir şey yoxdur. Həyat çətindir də öz-özlüyündə, belə çıxır. Bunu eləyə bilərsən sən, heç nə. Heç bir şey eləyə bilmərsən. Amma biz görə bilsək ki, bu həyatı biz çətinləşdiririk. Bunu görmək bizə sərf edir. Çünki əgər bu çətinliyi biz özümüz yaradırıqsa, biz özümüz yaratmaya da bilərik. Onda artıq sən bu çətinlikdən azad olursan. Həyatın çətin olmur. Bunu da görmək üçün gərək diqqət ayırırsan. Baxasan, həyat necə baş verir? Çətin baş verir, yoxsa çətin deyil? Mən istəyirəm ki, sən diqqəti yönəldəsən indi öz varlığına. İndi oturmuşsan haradasa, baxırsan bu videoya. Ha? Bax, indi bu anın necədir? Ona nəzər sal, ona diqqət ayır. Necə baş verir həyatda qalmağın? Nəfəs alırsan. Sən nəfəs alırsan, yoxsa nəfəs özü gəlib gedir sənə? Nəfəs özü gəlir, özü də gedir. Görmək necə baş verir bəs? Sən əmək sərf edirsən görmək üçün, yoxsa öz-özünə baş verir? Görürsən, öz-özünə baş verir. Hə? Eşidmək necə bəs? Eyni şəkildə öz-özünə baş verir. Heç bir əmək sərf eləmirsən. Bəs fikirlər? Sən fikirləşirsən, yoxsa fikirlər özü gəlir sənə? Fikirlər özü gəlir. Soruşub eləmir özdə. Nə vaxt gəlmək lazımdır. Öz keyfinə düşəndə gəlir. Heç bir şey eləmirsən. Sən heç bir şey eləmirsən. Sən oturmuşsan burada. Bəs sənin vəzifən nədir onda bu? Bu var olmaqda. Sən hansı iş görürsən indi var olmağında ki, bu sənə çətinlik yaradır? Hekayəvə qayıtmadan. Sən əvvəl düzüb qoşduğun drama, hekayə, onlara qayıtmadan. İndi bu saatdan söhbət gedir, indiki andan. İndiki anda sən nə iş görürsən ki, bu çətindir, bu həyatı çətinləşdirir. Var olmağı bu çətinləşdirir. İndi. Bir işin var sən indi bu var olmaqda. Heç bir işin yoxdur. Heç bir vəzifən yoxdur indi var olmaq üçün. Çünki hər şey öz-özünə baş verir. Səndən soruşmur belə. Səndən asıl deyil. Sən idarə eləmirsən. Görürsən ki, bu sənin var olmağında heç bir çətinlik yoxdur. Çətinlik var dünyayla bağlı işlərdə. Dünyada hər hansı bir işi görmək çətin ola bilər. Bəzi işlər çətindir, bəzi işlər asandır. Çünki bu dünya sənin ağlına birbaşa bağlıdır. Sənin ağlında 1000 dənə problem var. Birini həll eləsən, başqası çıxacaq. Bunu həll eləsən, o birisi çıxacaq. O problemlər bitmir. Sən ancaq bu problemlərin ötəsinə keçib baxa bilərsən ki, onların əslində çoxsunun həll eləməyə heç ehtiyac yoxdur. Çoxsu çünki problem deyil. Lazımsız problemlər yaradır ağal özündən, uydurur. Amma hər bir halda, dünyada bəzi işləri görmək çətindir, bəzi işləri görmək asandır. Amma bu o demək deyil ki, sənin həyat təcrübən çətin olmalıdır. Sənin həyat təcrübən çox möhtəşəm ola bilər. Və bu hisslə də, bu təcrübənlə də sən hər hansı bir çətin işi görə bilərsən. Sənin həyatının təbiəti dərin zövq hissidir, möhtəşəmlik hissidir. Sən bunu görsən, təcrübən zövq olacaq, möhtəşəmlik olacaq, sevgi olacaq, şəfqət olacaq. Hə? Çətinlik isə ancaq dünyaya məxsus bir şey olacaq və bu səni çox narahat eləməyəcək. Bu cür yaşamaq sənin üçün çox rahat olacaq. Əks halda çətindir.